Aziz dostlar, bugün Hadrut kasabasının işgaldan azad olmasının birinci il dönümüdür. Sizi ve bütün Azerbaycan halkını bu münasebetle yürekten tebrik ederim. Ve bugünü sizinle birlikte burada Hadrut'ta qeyd etmek hesab edirəm ki, xüsusi məna daşıyan hadisədir. Biz uzun fasilədən sonra Hadrut'a, Xocavəndə qayıtmışıq. Döyüşərək, qan tökərək, şəhidlər verərək qayıtmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların qanı canı bahasına, hərbçilərimizin şücaəti, qəhrəmanlığı hesabına biz tarixi ədaləti bərpa etdik. İşğalçıları öz doğma torpaqlarımızdan qovduq və öz doğma torpaqlarımıza qayıtdıq. Və bugün Hadrutda artıq Hadrutun və ümumiyyətcə Qarabağın yeni dövrü başlayır. Hadrut əməliyyatı, İkinci Qarabağ müharibəsindəki əməliyyatlar sırasında xüsusi əhəmiyyət daşıyan əməliyyatdır. Həm hərbi nöqteyi nəzərdən, həm strateji nöqteyi nəzərdən bu əməliyyatın çox böyük əhəmiyyəti var idi və bu əməliyyatın uğurla başa çatması bizə imkan verdi ki, biz öz hədəfimizə, yəni Qarabağın azad edilməsinə nail olaq. Strateji nöqteyi nəzərdən Hadrutun yerləşməsi bu bölgədə xüsusi əhəmiyyətə malikdir, çünki dağlıq ərazidir. Qəsəbə ətrafında yerləşən təpələr böyük əraziyə nəzarət etmə imkan verir və hərbi nöqteyi nəzərdən Hadrutu götürmək çox çətin idi və eyni zamanda Hadrutu götürərək bizim gələcək planlarımız üçün yeni imkanlar açıldı. Və onu da bildirməliyəm, baxmayaraq ki, Ermənistan ordusunda müharibə zamanı 10 mindən çox fərari olmuşdur və bəzi yaşayış məntəqələrindən onlar tələm-tələsik qaçaraq çıxmışdılar, amma Hadrutda onlar direniş göstərdilər, müqavimət göstərdilər və burada gedən şiddətli döyüşlər bir neçə gün davam edirdi. Buna baxmayaraq, Azərbaycan əskəri zabiti qarşısında onlar öz acizliyini dərk edərək burada da məqlubiyyətə uğradılar. Hadrut əməliyyatının əhəmiyyəti ondadır ki, Ermənistan rəhbərliyi və Ermənistan ordusu gözləmirdi ki, biz Cəbrayıldan sonra Hadrut istiqamətinə gedəcəyik. Onlar hesab edirdilər ki, biz Füzuli istiqamətinə gedəcəyik və Hadrutda baxmayaraq ki, onların çox böyük canlı qüvvəsi var idi, bizi gözləmirdilər. Çünki hərbi nöqteyi nəzərdən Hadrutu götürmək doğrudan da çox böyük fədakarlıq və peşəkarlıq tələb edirdi. Və biz bu əməliyyatı keçirməklə öz gücümüzü bir daha Ermənistana və bütün dünyaya göstərdik. Göstərdik ki, heç kim və heç nə bizim qabağımızda dura bilməz və nəyin bahasına olursa olsun, biz bütün torpaqlarımızı azad edəcəyik. Hadrut əməliyyatı ilə bağlı Azərbaycan ictimaiyyəti yaxşı bilir, Ermənistan mətbuatında yalan informasiyalar kifayət qədər çox idi. Biz artıq qəsəbənin ətrafında yerləşən bütün dağları işğalçılardan təmizləyəndən sonra aydın oldu ki, qəsəbənin götürülməsi sadəcə olaraq müəyyən zaman tələb edir və biz az itkilərlə qəsəbəni götürmək əzmində idik və buna da nail olduq. Ermənistan rəhbərliyi isə bəyan edirdi və Ermənistan Müdafiə Nazirliyi bəyan edirdi ki, Hadrut ermənilərin əlindədir. Güya ki, onlar növbəti dəfə taktiki geriləmə ediblər və indi Hadruta qayıdıblar, Azərbaycan əskərlərini Hadrutdan çıxarıblar. Bütün bu yalanları müşahidə edərək sadəcə olaraq təəccüb edirdim. Çünki açıq aydın idi ki, Hadrut artıq bizdədir və mən əmr verəndən sonra Hadrutda Azərbaycan bayrağı qaldırıldı ki, bu erməni yalanlarına son qoyulsun. Ancaq ondan sonra Azərbaycan
əsker və zabitləri bizim dövlət bayrağımızı Hadrutda qaldırandan sonra, mənə raport verəndən sonra artıq Ermənistan rəsmi təbliğatı etiraf etdi ki, Hadrut Azərbaycan ordusunun nəzarətindədir. Bu bir də onu göstərir ki, Ermənistan təbliğatı istər işğal dövründə, istər müharibə dövründə, post müharibə dövründə yalan üzərində qurulub. Onların tarixi də saxtadır, keçmişi də saxtadır, dövlətçiliyi də saxtadır, mifologiyası da saxtadır. Sadəcə olaraq dünya erməniliyi yaşadığı ölkələrdə elə bir yalan rəy yaradıb ki, sanki Ermənistan əhalisi əsrlər boyu burada yaşayır. Hadruta ermənilər İrandan 19-cu əsrdə köçürülüblər. Bunu hamı bilir. O vaxta qədər burada erməni yaşamırdı. Və tarixi saxtalaşdıraraq bugünkü reallıqları da saxtalaşdırırlar. Və müharibə dövründə nə qədər biz Ermənistan rəsmi orqanlarından yalan eşitdik. Onların Müdafiə Nazirliyini, yəqin ki, onun adını gərək dəyişdirib, yalan nazirliyi qoysunlar. O qədər yalan, o qədər cəfəng informasiyalar gəlirdi ki, həm biz, həm də ki, beynəlxalq ekspertlər sadəcə olaraq təəccüb edirdi. Hadrutla bağlı bu yalanın dərəcəsi ən pik həddə çatmışdı, çünki Hadrutun azad edilməsi Ermənistana çox böyük mənəvi psixoloji sarsıntı yaşatdı. Birincisi, ona görə ki, onlar hesab edirdilər ki, heç vaxt Azərbaycan ordusu Hadrutu azad edə bilməz. İkincisi, ona görə ki, Hadrut keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Hadrut rayonunun inzibati mərkəzi idi, rayon mərkəzi idi. Və Ermənistan rəhbərliyi və Ermənistan ictimaiyyəti gördü ki, bizim üçün bütün torpaqlar bizim torpaqdır. İstər Füzuli olsun, istər Cəbrayıl olsun, istər Zəngilan olsun, istər Hadrut olsun, Şuşa olsun, Suqovuşan olsun. Yəni, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisində yerləşən yaşayış qəsəbələrini işğalçılardan azad etmək Ermənistana göstərdi ki, biz Ermənistan torpaqlarımızdan çıxmaq haqqında öhdəlik götürməyənə qədər dayanmayacaq və dayanmadıq. Ermənistan artıq kapitulyasiya aktına imza atmağa hazır olduqda, bizə bu haqda məlumat daxil olduqda, ondan sonra biz dedik ki, bəli, biz dayanırıq və dayandıq və qalan rayonları siyasi yollarla geri qaytardıq. Ona görə həm strateji, həm tarixi, həm mənəvi psixoloji baxımından Hadrut əməliyyatının çox böyük əhəmiyyəti var idi. Və bugün keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Hadrut rayonu tam işğalçılardan azad edilmişdir. Müharibə başa çatandan sonra Ermənistandan Şirak vilayətindən keçmiş Hadrut rayonunun bəzi kəndlərinə xüsusi diversiya qrupu göndərilmişdir. Onlar noyabrın sonlarında Laçın dəhlizindən keçərək bu bölgələrə daxil oldular. Onlar da bildiyiniz kimi tərk silah olundular, həbs olundular və cinayət törətməmiş hərbiçilər geri qaytarıldı, cinayət törətmiş hərbiçilər, diversantlar artıq məhkəmə qarşısında cavab verməli oldular. Yəni, onu demək istəyirəm, hətta müxaribə artıq başa çatandan sonra, kapitulyasiya aktına Ermənistan imza atandan sonra, təxminən 20 gün, 2 həftə sonra artıq yenə də Hadruta onlar hücum etməyə çalışdılar, amma Azərbaycan silahlı qüvvələri lazım addımları atmışdı. Azərbaycanın ərazi inzibati bölgüsünə görə Hadrut qəsəbəsi Xocavənd rayonunun tərkib hissəsidir.
və vaxtı ilə Xadrut və Martuni rayonları keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinə aid olan rayonları biz birləşdirdik və Xocavənd rayonu yaradıldı. Onu da bildirməliyəm ki, keçmiş Martuni rayonunun da ardasa 55-60% işğalçılardan azad edilib və Azərbaycan vətəndaşları o bölgələrə də qayıdacaqlar. Xadrut qəsəbəsinə baxdıqda bir daha hər kəs görür ki, ermənilər bu torpaqları özləri üçün doğma torpaq saymırdılar. Çünki baxın, nə gündədir Xadrut. İndi siz bu Xadrutu tanıyırsınız, burada yaşamışsınız, olmuşsunuz, yaxın kəndlərdə də yaşamışsınız, burada bir neçə kəndin nümayəndələri var. Burada demək olar ki, 30 il ərzində heç nə dəyişilməyib. İki bina tikilmişdi hərbiçilər üçün, bir məktəb də təmin olunmuşdur. Qalan bütün binalar necə var idi, elə də qalıb. Yəni, kütləvi səfalət hökm sürür. Bir daş daş da qoyulmadı. Görün, yollar nə gündədir, binalar nə gündədir. Bəzi binalarda ümumiyyətcə insan necə yaşaya bilər bu böyük sualdır. Və sual olunur, bəs 30 il ərzində bu qədər Ermənistan dövləti xarici ermənilərdən pul alıb, milyonlarda hər il onlar marafon düzəldirdilər, hər il haradasa 100 milyon dollardan çox pul yığılırdı. Onu vurun 30 ilə təxminən, görün nə qədər pul eləyir. Axı, mən indi bütün bu bölgələrə gedirəm. Xadrutda da, ondan sonra Xadrutun kəndlərində də, Qocalı kəndlərində də, Çanaqçı, Sığnaq, bu Xadrutun kəndlərinin bir çoxunda olmuşam, Azıq olsun, Tuğ olsun, ondan sonra Susanlıq olsun, başqa kəndlər, hamısı bərbad vəziyyətdə. Və bəzi kəndlərə indi bizim inşaatçılar gedib, təhlil aparıblar ki, binaların 95% yararsız vəziyyətdədir. Yəni, bəs bu yığılan milyardlar hara gedib? Deməli, Ermənistan rəhbərliyi, onun keçmiş uğru rəhbərliyi sadəcə olaraq dünyanın zəngin ermənilərini aldadaraq, o marafonlar düzəldərək, o pulları cəlb edib və özləri bildikləri kimi xərcləyiblər. Onların böyük bir fondu var, adı Hayastan. Bilməyənlər üçün deyə bilərim ki, Hayastan əslində Ermənistan deməkdir. Və bilmirəm nəyə görə ingilis dilində, rus dilində Hayastana Armeniya deyirlər. Çünki ermənilər özlərini Hay adlandırırlar. Öz ölkəsini Armeniya yox, Hayastan adlandırırlar. Bu tarixçilərin işidir. Mən bilirəm bunun səbəbini, amma yəqin ki, gərək Azərbaycan tarixçiləri də daha dolğun tədqiqatlar aparsınlar. Yəni, bu, dediyim, bu Hayastan fondu bəlkə də dediyim kimi bir neçə milyard pul yığmışdır. Ondan sonra Amerikada yaşayan zəngin ermənilər xüsusi öz fondlarını yaradıb. Deməli, öz ailə üzvlərinə aid fondları yaradıblar. Bəlkə də bir neçə milyard ən azı 30 il ərzində pul yığılıbdır və o pulun indi necə deyərlər, tali məlum deyil. Çünki bütün bax, azad edilmiş yerlərə baxdıqda, yəni erməni əhalisi yaşadığı yerlərə baxdıqda orada heç bir inkişafın əsar əlaməti yoxdur. Görün, Şuşa nə gündədir? Şuşanı onlar bütün dünyaya öz şəhəri kimi qələmə verməyə çalışırlar, bugün də çalışırlar. Əgər sənin şəhərindirsə, niyə bu gündədir? Bir dənə də Şuşada yeni bina yoxdur. İki yeni bina var, biri separatçıların rəhbərlərinə, məhsusu biri də başqa bir zəngin xaricdə yaşayan erməniyə. Özü villalardır, öz şəxsi evlər. Bir dənə də bina yoxdur. 17 bulağın 17-si də qurudulub. Yaxşı, bu sənin şəhərindirsə, niyə bu gündədir? İndi burada əyləşənlərin bir neçəsi Tuğ kəndindəndir. Mən də sizi Tuğ kəndinə də aparacağım. Görərsiniz, kəndini nə günə qoyublar. Mən orada olanda dəhşətə gəldim. Onlar burada hər il müxtəlif festivallar təşkil edirlər. Xaricdən qonaqlar cəlb olunurdu, gəlirdi. Və belə bir
video görüntü yaradılır ki sanki böyle çok inkişaf etmiş yer dağılmış vaziyettedir. Mektep dağılıp, medeniyet evi dağılıp, binalar demiyorlar ki hamısı köhneli. Yani bak budur Ermenistan işgalinin asıl siması. Onlar bizim torpağımızı işgal ediblər. Azərbaycan əhalisini etnik təmizləməyə məruz qoyublar. Bütün evləri, binaları, tarixi abidələri dağıdıblar və özləri üçün də bir həyat qurmayıblar. Və bu işğalı bundan sonra 30 ildə davam etdirmək istəyirlər. Və beynəlxalq ictimaiyyət də bu məsələlə məşğul olanlar da demək olar ki, buna göz yumurdular. Biz buna son qoyduq. Bir bundan əvvəl Hadrutun azad olunması, bir də demək istəyirəm ki, tarixi hadisə sayıla bilər. Çünki bundan sonra biz artıq müxtəlif istiqamətlər üzrə zəfər yürüyüşünü davam etdirdik. Bir istiqamət deməli Füzuli istiqaməti idi və Hadrut azad olunandan 10 gün keçməmiş biz Füzulini azad etdik. Və digər istiqamət Şuşa istiqaməti idi. Bax bəs bu zəfər yolu dediyimiz tarixi yol bu cümlədən Hadrut meşələrindən keçirdi. Və beləliklə Füzuli oktyabrın 17-sində götürüləndən sonra Ermənistana daha böyük zərbə oldu. Çünki artıq Cəbrayıl, Hadrut, Füzuli, yəni böyük yaşayış məntəqələri işğaldan azad edildi və müharibənin sonrakı gedişatını hər kəs bilir. Biz Hadrutu bərpa edəcəyik. Hadrutun baş planı, onun ilkin versiyası mənə təqdim edildi. Mənim bir çox iradlarım olub, ona görə mən bugün o planı gətirmədim. Çünki hələ ki onun üzərində işləmək lazımdır. Ancaq hesab edirəm ki, yaxın bəlkə bir ay ərzində yeni plan üzərində bizim memarlar, inşaatçılar işləyəcəklər və təqdim olunacaq və biz onu təsdiq eləyəcəyik. Bugün isə artıq Hadrutun bərpası işlərinə start verildi. Avtomobil yolunun şəkilişinin təməli qoyuldu. Hadrut Cəbrayıl, Hadrut Füzuli avtomobil yolları, 4 zolaqlı avtomobil yolları çəkiləcək. Hadrut yarım stansiyası tikiləcək, onun təməli qoyuldu və Hadrutda məscidin tikintisinə də start verildi. Məscidin təməlini də mən qoydum və bu da hesab edirəm ki, tarixi hadisədir. Çünki Hadrut qəsəbəsində Sovet vaxtında yaşayanların əksəriyyəti ermənilər idi və onlar əlbəttə ki, burada məscidin inşasına imkan verə bilməzdi və bütövlükdə bilirik ki, Sovet dövründə, ateizm dövründə məscid tikmək mümkün deyildi. Biz həm tarixi ədaləti bərpa edirik, həm bizim dini, mənəvi dəyərlərimizə sədaqət göstəririk. Eyni zamanda artıq yarım stansiya yol əsas infrastruktur layihələrindən biridir və digər layihələr də icra ediləcək. Hadrutun deməli tarixi hissəsi yenidən qurulacaq. Artıq binaların təmiri ilə bağlı ilkin görüntülər var və eyni zamanda bax, bu qəsəbədə müşahidə olunan bu səliqəsizlik bilirsiniz, adamı incidir. Belə gündə qəsəbəni təsəvvür etmək mümkün deyil. Ona görə Hadrutu biz beynəlxalq mədəniyyət və turizm mərkəzinə çevirmək əzmindəyik. Qəsəbənin və Xocavənd rayonunun inkişafı ilə bağlı əsas istiqamət kənd təsərrüfatı olacaq. Bitkiçilik, heyvandarlıq, üzümçülük, burada üzümçülük ənənələri olubdur. Üzüm üçün çox münbit şərait var. Və kənd təsərrüfatı ilə bərabər bura çox dəyərli turizm mərkəzi olacaq. Çünki Xocavənd rayonunun turizm potensialı çox genişdir. Bura çox
təbiətcə çox zəngin məkandır. Hər tərəf dağlar, meşələr, çaylar, cənnətə oxşayan bir yerdir. Və tarixi abidələr, körpülər, eyni zamanda məşhur azıq mağarası, tağlar mağarası, bunlar burada yerləşir. Və ermənilər o azıq mağarasını da erməniləşdirmək istəmişdilər. Görün, bunların cəfəngiyyatının dərəcəsinə baxın, onlar bəyan edirdilər ki, azıq mağarasında ermənilər yaşayır. Bu adam bilmir, gülsün yoxsa... Amma azıq mağarasını da aşkarlayan azərbaycanlı arxeologlar olmuşdu. Və o arxeologlar böyük tədqiqat işləri aparmışdı. Ermənilər sadəcə olaraq təbliğat üçün dünyanın bir neçə ölkəsindən alimlər gətizdirərək burada şov yaradırdılar. Və demək olar ki, o mağaraya böyük ziyan vurmuşdular. Keçən dəfə mən burada olanda qalxdım o mağaranın girişinə qədər. Ona görə tarixi abidələr, turizm mərkəzləri, otellər, mən azərbaycanlı və xarici investorları da dəvət etmək istəyirəm. Çünki dünyada Xocavənd kimi, Hadrut qəsəbəsi kimi gözəl, səfalı yerlər çox azdır. Ermənilər Kəlbəcər, Laçın, digər meşələrimizi qırıblar. Kəlbəcər, Laçın, Zəngilan rayonlarında 60 min hektara yaxın ağac, yəni meşə sahəsi tamamilə məhv edildi. Qırırdılar, yandırırdılar, Cəbrayılda da həmçinin, amma burada yox. Ona görə burada təbiət demək olar ki, toxunulmaz qaldı. Bir də ki, burada əhali yox idi faktiki olaraq. Hadrutda bəlkə 1000 nəfər yaşayırdı, yaşamırdı. Əhali yox idi, ona görə bax, bu bölgənin saf təbiətini biz qorumalıyıq və vətəndaşlar bura qayıtdıqdan sonra ilk növbədə bax, bu təbiətin qorunmasına gərək özləri fikir versinlər və əlbəttə dövlət də özlərinə düşən vəzifələri icra edəcək. Bizim Hadrutda, Xocavənddə gələcək inkişafla bağlı çox böyük planlarımız var. Bugün bu planların icrasına bir start verdik. Bugün bir il sonra Xocavəndlilər öz doğma torpağına gəliblər. Bundan sonra gəlişlər daha da tez-tez həyata keçiriləcək. Mən sizi bir daha bu tarixi gün münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı, yeni uğurlar arzulayıram. Sağ olun. Sonra millət vəkili Elman Məmmədov çıxış etdi. Çox hörmətli cənab prezidentimiz, cənab müzəffər, Fatih, Ali Baş komandanımız, sərkərdəmiz. Biz çox şadıq. Sizinlə azad olunmuş Hadrutda keçirdiyimiz bu görüşə görə və sizə minnətdarlığımızı bildiririk, təşəkkürümüzü bildiririk. Cənab prezidentimiz, bu azadlıq günlərini qazanmağa qədər Azərbaycan xalqı 29-30 ilə yaxın bir dövr keçdi. Çox çətin. Qarşıda bir məqsəd vardı. Torpaqlar işğaldan azad olunmalıdı. Ancaq ulu öndərimiz hakimiyyətə gələnə qədər ölkədə mövcud olan özbaşınalıq, xaos, anarxiya, bəzi siyasət dəllallarının öz şəxsi mənafiləri hesabına və bəzi xarici qüvvələrin mənafiləri hesabına etdikləri xəyanətlər, alverlər, bütün bunlar torpaqlarımızın işğal olunmasına səbəb oldu. Ölkə, xalq acınacaqlı, fəlakətli günlər yaşayırdı və xalqa xilaskar lazım idi. Xalqı bu fəlakətlərdən, bu müsibətlərdən çıxarmağı bacaran lider lazım idi. Xalqın təkidi ilə, xahişi ilə ulu öndərimiz hakimiyyətə gəldi. Və gəldiyi ilk gündən bəyan elədi, qarşıya məqsəd qoydu. Torpaqlarımız işğaldan azad olunacaqdı. Və bu sahədə, bu istiqamətdə çox gərgin, çətin, fədakar işlər görülməyə başlandı. Siz 2003-cü ildə Azərbaycan Respublikasının prezidentliyi seçildiyiniz ilk gündən bəyan elədiniz ki, biz torpaqlarımızı işğaldan azad eləyəcəyik.
Yəni məqsəd qarşıya qoyuldu və bu məqsədə çatmaq üçün hədəflər müəyyənləşdi. Siz müəyyən elədiniz bunu və bu hədəflərə çatmaq üçün, onları fəth eləmək üçün çox uğurlu, çox uzaq görən, müdrik siyasət ortaya qoyuldu. Bütün istiqamətlərdə, bütün sahələrdə ölkə inkişaf etməyə başladı. Dövlət gücləndi, dövlətçilik gücləndi. Ölkədə daxili möhkəm stabillik, sabitlik yaradıldı. İqtisadiyyat şaxələndirildi. Bu güclü iqtisadiyyata söykənən, əsaslanan ordumuz hər gün, yox bəlkə də hər saat, hər dəqiqə inkişaf elədi, gücləndi. Ordunun döyüş qabiliyyəti, ordunun maddi texniki bazası gücləndirildi. Və çox vacib bir məsələni qeyd eləmək istəyirəm. Sizin prezidentliyiniz dövründə ölkədə mübariz, döyüşkən ruhlu, sədaqətli gənc nəsil yetişdirildi. Bu çox vacib idi. Vətənpərvər gənc nəsil yetişdirildi. Siz həmişə bunu qeyd eləyirsiniz, bəli. Bu qələbəmizin çalınmasında o gənc nəsilin çox böyük rolu oldu. Və qələbə yürüşünə çıxmaq üçün artıq zəmin yaranmışdı. 2016-cı ildə bunun bir mesajı verildi. 2016-cı ildən sonra Naxçıvan hadisələri oldu. Çox mühüm strateji yüksəkliklər ordumuz tərəfindən ələ keçirildi. Bu da bir mesajıdır. Və nəhayət 2020-ci il Tovuz hadisələri. Düşmənə yenə də ibrət olmadı bunlar. Düşmən murdar niyyətindən əl çəkmək istəmədi. Siz bu yaxın vaxtlarda Birləşmiş Millətlər Təşkilatının konferansında çıxışınız zamanı qeyd elədiniz. Sentyabr ayının 24-də 2020-ci ildə siz xəbərdarlıq elədiniz Birləşmiş Millətlər Təşkilatına ki, ermənilər yeni təcavüzə hazırlaşır, yeni müharibəyə hazırlaşır. Bunun qarşısını almaq üçün tədbirlər görmək lazımdır. Ancaq etmədilər. Siz bu çıxışınızda ittiham elədiniz və düzgün ittiham olundu. Bütün xalqımız alqışladı o ittihamı. Nəhayət ermənilərin növbəti təxribatına əks hücumla Azərbaycan ordusu sizin əmrinizlə əməliyyata başladı. Azadlıq günü, həmin gün 27-si sentyabrdan ilk azadlığın ilk günüydü və qalibiyyət yürüşü başlandı. Sizin rəhbərliyinizlə, sizin sərkərdəniyinizlə biz qalib gəldik. Siz həmişə qeyd eləyirsiniz ki, ən müasir silaha malik olsaq da, son sözü, həll edici sözü Azərbaycan əsgəri deyir. Ancaq bir şeyi qeyd eləmək istəyirəm. Əsgərə cəsarətli, qətiyyətli, inamlı, müdrik sərkərdə lazımdır. O sərkərdəliyi siz elədiniz. Sizin rəhbərliyinizlə Azərbaycan əsgəri qalib oldu. Torpaqlarımız düşməndən azad oldu. Torpaqlarımız işğaldan azad olundu. Biz Azərbaycan xalqı 30 ilə yaxın bir vaxtda bu azadlığı gözləyirdik. Bu qələbəni gözləyirdik. Və sizin rəhbərliyinizlə xalqımız, millətimiz, dövlətimiz bu qələbiyə nail oldu. Qələbəmiz, azadlığımız, suverenliyimiz, ərazi bütövlüyümüz sizin rəhbərliyinizlə əbədi olacaqdı. Ona görə mən deyirəm ki, eşq olsun Azərbaycan əskərinə, eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına və yaşasın Azərbaycanımızın prezidenti, Ali Baş Komandanı Cənab İlham Əliyev. Eşq olsun sizə. Daha sonra Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının professoru Tamela Kəngərlinskaya çıxış etdi. Bugün çox tarixi və müqəddəs gündür. Biz doğma Xocavənddəyik. Və mən çox yaxşı başa düşürəm ki, biz bu xoşbaxt anları yaşamaq üçün kimə borcluyuq? İlk öncə sizə, cənab prezident, Müzəffər Ali Başkomandan, sizin müdrik siyasətinizə,
qəhrəman və güclü ordumuza. Xalqımız şəhidlər verdi. Biz onların qabağında baş əyirik. Allah onları rəhmət eləsin. Mən Cavad Bəyirzadəoğlu Məlikiqanovun nəvəsiyəm. Bu çox qədim və tanınmış bir nəsildir. Və mənim babam Cavad Bəy Məlikiqanov Azərbaycanın Cumhuriyyətinin görkəmli xadimlərindən biri idi. Parlamentin üzvü idi. İstiqlal bəyannaməsinə imza atan şəxslərdən biri idi. 30-cu illərdə repressiya qurbanı oldu və sürgündə vəfat etdi. Çox babam haqqında çox danışmaq istəmirəm. Çünki müxtəlif elmi məqalələr yazılıb, sənədli film çəkilib. Mən əsrlər boyu bu burada yaşayan əcdadlarımın torpağına ilk dəfə ayaq basıram. Və mənim yaşadığı hisslərim sözlə ifadə etmək çox çətindir. Bu 30 il ərzində siz hər gün bu qələbənin daşını qoyurdunuz. Hər addım-addım bu qələbiyə doğru irəliyirdiniz. Sizin bu əsl vətəndaş fəaliyyətinizin uğuru musiqi ifaçılıq sənətində ancaq dahilərə məhsus olan 4 vacib elementlərin inteqrasiyasını əks etdirir. Birinci, güclü təfəkkür, dərin zəngin hisslər, polad kimi iradə və mükəmməl texnika. Mənim fikrimcə siz öz siyasətinizdə bunların hamısına nail olmaqla Azərbaycan xalqına qələbə yaşatdınız və minnətdar xalq sizin adınızı qızıl hərflərlə dünya tarixinə yazdı. Bir daha sizə minnətdaram. Çox sağ olun. Təşəkkür edirəm. Sonra Avropa Azərbaycan Məktəbinin direktoru Asif Cahangirov çıxış etdi. Möhtərəm cənab prezident, ürəyim sözlə doludur və bilmirəm bütün fikirlərimi sizə çatdıra biləcəm ya yox, bu xoşbəxtlik anlarını ki siz bizə bəxş etdiniz. Uzun illər həsrətlə yaşadığımız öz doğma torpaqlarımızı biz görə bildik, bu torpaqlarda addımlaya bildik. Bu misilsiz bir xoşbəxtlikdir. Bunun doğrusunu deyim, səmimi deyim, mən uzun illər məyus həyatda yaşayırdım. Düşünürdüm ki, bu mənim həyatımda hər halda mən bu günləri görməyəcəm. Və bu anları ki, mən bu günləri yaşayıram, siz nəinki mən bütün yaşlı nəslimizin həyatını müəyyən bir neçə ildə uzatdınız. Çünki biz rahat nəfəs almağa başladıq. Biz həmişə başımız aşağı idi ki, biz məğlub olmuş bir ölkə iş. Bu günləri başımız ucadır, alnımız açıqdır. Bizim sifətimizdə daim təbəssüm var, daim sevinc var, daim xoşbəxtlik hisslərini yaşayırıq. Əlbəttə, biz yaxşı anlayırıq ki, bunun hamısı çox böyük strateji istiqamətlərin hesabınadır. O baxışların həyata keçirilməsinin deməli, bəhrəsidir. Sözsüz ki, bu bir möcüzədir, cənab prezident. Çünki millətin özü birləşdi. Bizim əsgərlərimiz, bizim zabitlərimiz, mən bizim əsgərlərlə görüşmüşəm, bu müharibə dövründə də ünsiyyətdə olmuşam. Bu məhdəl qalası bir şücayət idi. Hamı sizin adınızı çəkirdi, hamı ölümə hazır olduğunu bildirirdi. Bu anım günündə televiziya ekranlarında o cavan oğlanların sifətlərini, onların portretlərini görəndə ürəyim qan ağlayırdı. Çünki 1999-cu il, 2000-ci il, 2001-ci il təvəllüdlü bizim o uşaqlar
Amma bununla belə onlar əsl şəhidlərdilər. Çünki onlar şuurlu şəkildə ölümə getməyə hazırdılar vətən torpağın naminə, ölkəmiz naminə, millətimiz naminə və bu milli birlik, bu vahidlik gətirdi bizi qələbəmizə çatırdı. Sizin strateji yanaşmanız nəticəsində biz bu nailiyyətə gəlib əldə elədik, bu qələbəni əldə elədik. Siz Ermənistanın o qondarma tarixçilərinin yozmalarını çox düzgün qeyd elədiniz. Bizim nəslimiz də Yelizavetpol quberniyasının Şuşa mahalının Tux kəndindəndir. Mənim atam, babam orada anadan olub. Mənim əcdadlarım həm Tuğda, həm də Qarabağ xanlığının Şuşa şəhərində dünyaya gəlmişlər və orada yaşamışlar. Bu, Yelizavetpol quberniyasının mərkəzi də Gəncə şəhəri idi. Bizim doğma Gəncə şəhərimiz idi. O ermənilər ki, deyirlər ki, biz Azərbaycanın bu Dağlıq Qarabağ bu torpaqlarının heç bir əlaqəsi olmamışdır. Elə bu kifayətdir ki, Rusiya çarı bu Yelizavetpol quberniyasının mərkəzi kimi Şuşa da daxil idi ora, Zəngəzur da daxil idi ora, Cəbrayıl da daxil idi ora, mərkəzini Gəncə şəhərimizi seçmişdi. Deməli, bizim həm siyasi, həm iqtisadi, həm sosial, həm mədəni əlaqələr bu torpaq həmişə ömür boyu məhz Azərbaycanla bağlı olub. Sizə çox minnətdarım. Çünki siz hamıya sübut elədiniz, çox belə böyük bir nəhəng bir siyasət yolu ilə sübut elədiniz ki, Qarabağ həqiqətən də Azərbaycandır, Qarabağ Azərbaycan olub və həmişə də olacaq. Eşq olsun. Sağ olun. Sağ olun. Əməkdar müəllim, Salahiyyətin tam orta məktəbinin müəllimi Gültəkin Ağayeva da çıxış etdi. Möhtərəm Prezidentimiz, Müzəffər Ali Baş Komandanımız, Cənab İlham Əliyev və eyni zamanda Qarabağımızın Fatihi. Doğma xalqına bağlı dövlətini sevən, ürəyi vətən eşqi, vətənpərvərlik ruhu, qəlbi Azərbaycançılıq sevgisi ilə döyünən və mən hər bir Azərbaycanlının Prezidentiyəm deyən ölkə başçımız, sizin zəfəriniz Azərbaycan xalqına böyük sevinç hissi yaşatdı. Siz tarixi ədaləti bərpa etdiniz. Siz ata vəsiyyətini yerinə yetirdiniz. Bu zəfər sizin möhtəşəmliyiniz və eyni zamanda apardığınız uğurlu siyasətin uğurlu nəticəsidir. Bir ildir ki, Azərbaycan xalqı özünün ən xoşgörən günlərini, ən xoşbəxt həyatını yaşayır. 30 ilə yaxın Ermənistanın işğalı altında olan doğma torpaqlarımızda artıq Azərbaycanın üç rəngli bayraqları dalğalanır. Ordumuzun qeyrətli, vətənpərvər, qəhrəman oğulları, cəsur, cəsarətli, cəngavər əskərləri Ali Baş Komandanın sizin rəhbərliyiniz altında illərdir həsrət qaldığımız bölgələrimizi, kəndlərimizi, qəsəbələrimizi, bizsiz qocalan dağlarımızı, meşələrimizi, çöllərimizi öz canlarının, qanlarının bahasına xilas etdilər, azad etdilər. Dillərində vətən kəlməsi, könüllərində Qarabağ ağrısı, Xocalı qisası ilə qəhrəmancasına vuruşdular və qəhrəmancasına şəhid oldular. Bu 44 günlük vətən müharibəsində Azərbaycan ordusundan layiqli cavabını alan Ermənistan dəmri yumruq qarşısında nə qədər gülsüz olduğunu nəhayət ki, anladı və özünün acı məqlubiyyətini qəbul etdi. Möhtərəm Prezident, biz bu qələbəni təkcə döyüş meydanında deyil, eyni zamanda informasiya savaşında da qazandıq. Sizin xarici jurnalistlərə, diplomatlara verdiyiniz müsahibələr, qərəzli suallara verdiyiniz tutarlı cavablar bizim hər birimizin həyatımızın bir anı, tarixə qızıl xəttlərlə yazılan bir sənəd bizim qürur mənbəyimizdir. Cənab Prezident, bu tarixi görüş biz Xocavəndlərin həyatında ikinci dəfə yaşanır. Siz 4 oktyabr 2008-ci ildə Beyləqan ərazisində salınmış Xocavənd qəsəbəsinin açılışına gəlmişdiniz və orada məcburi köçkünlərlə görüşmüşdünüz. Mən onda da sizin qarşınızda çıxış etdim və çıxışımda dedim ki,
Cənab Prezident, biz ürəkdən inanırıq ki, siz tezliklə o torpaqları azad edəcəksiniz və məcburi köçkünlər öz dədə-baba ocaqlarına, evlərinə qayıdacaq. Mən yeni qəsəbəyə görə sizə təşəkkür edərkən, siz dediniz ki, bu qəsəbələr məcburi köçkünlərin rahat yaşaması üçün müvəqqəti verilmiş qəsəbələrdir. Biz torpaqlarımızı mütləq azad edəcəyik və orada bundan da yaxşı, insanların yaşaması üçün bütün imkanlara malik olan evlər tikəcəyik, məktəblər və digər obyektlər tikəcəyik. Allaha min dəfə şükür, biz arzumuza çatdıq. Bugün işğaldan azad olan o bölgələrimizdə aparılan nəhəng quruculuq işləri bizi sevindirir, dünyanı isə həm heyrətləndirir, həm də mat qoyur. Cənab Prezident, mən istəyirəm ki, siz biz Xocavəndlilərin salamını Mehriban xanıma çatdırasınız. Çünki bizim birinci görüşümüzdə Mehriban Aliyeva bizlə idi və mən ona belə bir müraciət etdim ki, Mehriban xanım, sizin Azərbaycanda gördüyünüz bu geniş miqyaslı, dəyərli işlərinizə görə siz ölkənin birinci xanımı kimi bütün birinci xanımların birincisisiniz. Bugün sözümü əlavə edirəm. Həm də ən qəhrəman qadınsınız, ən vətənpərvər qadınsınız. Siz məcburi köçkünlərlə görüşlərin birində dediniz ki, mənim məqsədim Qarabağın hər bölgəsində Qarabağ şikəstəsinin səslənməsidir. Çox şükür, Şuşada, barzumuza çatdıq, Şuşada Cıdır düzündə səslənən Qarabağ şikəstəsinin səsi nəinki Qarabağda, ətraf bölgələrdə, bütün dünyaya yayıldı. Cənab Prezident, biz sizinlə qürur dururuq. Mən qürur dururam ki, sizin kimi bizim bir prezidentimiz var, bir müəllim kimi, bir ana kimi, vətənini, xalqını, prezidentini ürəkdən sevən bir ziyalı kimi deyirəm. Allah sizi qorusun. Çox sağ olun, sağ olun. Daha sonra Azərbaycan Tibb Universitetinin Ümumi Cərrahiyyə Kafedrasının professoru Mübariz Əliyev çıxış etdi. Möhtərəm prezident, mən sizə birinci növbədə bizim doğulduğumuz diyarda gəldiyinizə görə və daimi buranı nəzarət altında saxladığınıza görə bütün kollektiv adından, bütün Xocavənd əhalisi adından öz dərin minnətdarlığımızı bildiririk. Bu torpaq bizim üçün əzizdir. Bir görün, necə gözəllik var. Bu ya mənim xalam qızı, Tamila xanım professordur, mən də professoram. Mən Cavad bəyin, deməli, Milikiqanovun qardaşının nəvəsiyəm. Siz bizim babalarımızın intiqamını aldınız. Tuğ, bu Dizaq mahalının mədəni mərkəzi olub və paytaxtı olub. 39-cu iləcən, hətta 1939-cu ilə qədər Dizaq rayonunun paytaxtı Tuğ və Hadrut olub. Bəyək düz qeyd elədiniz. Burada erməni yaşamayıb. Heç vaxt burada erməni olmayıb. Burada pristav olubdu, o da Tuğda oturubdu, çar pristavı. Burada sərhəd zastavası olub. Və sərhəd zastavasında Rus imperiyası zamanı Arazın o tayından erməniləri gətirib yığıblar zastavanın ətrafına. Burada bir Tuğun əleyhinə olaraq, yəni Tuğ Azərbaycanlı kəndidir, bir belə bir əyalət yaradıblar ki, ona konkurent olsun. Və nəhayət Dizaq mahalının paytaxtı olan Tuğu 39-cu ildə yıxıblar və Hadrut rayonunun süni yaradılmış erməni məkanını eləyiblər paytaxt. Amma bugün bu erməni məkanı deyil. Olmayıb da erməni məkanı. Bu Azərbaycan türk torpağıdır. Tuğ kəndinin ətrafında mən baxmayaraq ki, mən oradan adam olmuşam, sonra Sumqayıtda yaşamışam, Moskvada uzun illər yaşamışam və mən Moskvadan 89-cu ildə elmlər namizədi kimi göndərişlə gələndə mən Tuğ kəndinə qeydiyyata düşmüşəm. Çünki Tuğ mənim üçün həmişə əziz olub. 11 türk-alban məbədi, ya kilsə mi deyək mən, amma türk məbədi olub. Və bunların hamısını mən tanıyıram, o məbədləri bunlar tarixən erməniləşdiriblər. Mənim yadımda mənim atam tarix müəllimi idi və Tuğ kəndində dərs deyirdi, anam da ədəbiyyat müəlliməsi idi. Anam da hətta tədris hissə müdürü dəyişdiyib bir müddət. Gecə ilə gəlirdilər, o xaçları oran Alban, Türk, Xristiyan xaçlarını dəyişdirib erməni xaçı ilə əvəz edirdilər. Hətta elə bir iyrənc işlər görürdülər ki, o bastırılan müqəddəs insanları Türk keşişlərini qəbirlərini qazıb onların o Alban xaçlarını çıxardıb erməni xaçı ilə əvəz edirdi. Bu dərəcədə bunlar elə işlər görürlər, bunların hamısını biz şahidiyik. Doğrudan Tuğ bizim üçün çox əziz bir yerdir
Mən bu döyüşlərdə iştirak elədim. Birinci Qarabağ müharibəsində iştirak edəyəm. İkinci Qarabağ müharibəsində də mənim oğlum ilə Tovuz hadisələrə başlayan kimi könüllü əskərliyə getdi. Mən 27 sentyabrda maşınıma mindim. Çünki getdim, gəldim Ağdam Sarıcalı Hərbi Qospitalına. Niyə ora gəldim? Ora, mən bilirəm də, ora ən gərgin yer oradır. Hadrutdan, Tərtərdən, Ağdərədən yaralılar ora gətirirlər. Çox gözəl iş təşkil olmuşdur. Birinci Qarabağ müharibəsində olan işdən qat-qat üstün, keyfiyyətli bir tip sistemi qurulmuşdur. Xəstələr, mən sizə deyim ki, Avropa standartları səviyyəsində əməliyyatlar olunurdu. Və orada çox professorlar var idi. Biz gecə gündüz işləyirdik. Və mən məhdələm ki, o hospitalın ətrafında nə qədər qrad və smerç düşürdü. Və hər tərəf yanırdı. Amma Allah Taala o hospitalı qoruyurdu, yaralıları qoruyurdu. Biz bir dəfə də zirzəmiyə düşüb əməliyyat eləmədik. Biz əməliyyatlarımızı bütün bunlara baxmayacaq idi və çox müvəffəqiyyətlə əməliyyatlar edirdik. Mən görürdüm yaralılar necə entuziazmla, fədakarlıqla, onlar sizi necə sevirdilər. Hər dəfə o yaralılar sizin çıxışlarınızı gözləyirdilər. Ki, möhtərəm prezident nə desin? Siz deyəndə ki, Hadrut işğaldan azadım, hamı məni qucaqladı öpdü və bu xoşbəxtliyi bizə dərk elədiyinizə görə biz sizə Qarabağ Bəylərbəyi adı verdik. Biz Qarabağlılar. Siz Qarabağ Bəylərbəyisiniz. Elman müəllim düz dedi, Fatihsiniz, sərkərdəsiniz, amma siz həm də Qarabağ Bəylərbəyisiniz. Mən də qıraqda qalmıram. İqtisadiyyat Nazirliyi ilə böyük bir komanda ilə işləyirik. Və doğrudan da İqtisadiyyat Nazirliyi ilə sizin rəhbəriniz altında böyük bir proqram işləyib hazırlayır. Biz də istəyirik Tux kəndində bir sanatoriya dikək. Çünki mən xaricdə çox oluram. Xarici ölkələrdə, Amerikanın ştatlarında, Avropanın bütün ölkələrində, konqreslərdə mənim yaxşı dostlarım var. Onlar da bu işlə maraqlanırlar. Hər dəfə xarici ölkədən zəng edib məni təbrik eləyirlər ki, Almanlar da, İngilislər də, Fransızlar da, İtalyanlar da təbrik eləyirlər. Mən o çox sevindim. Və bu xoşbəxtliyi siz bizə bəxş etdiniz. Ulu öndərimizin siyasətini sona, axıra qədər çatdırdınız. Bizim ailəmiz 3 nəfərdən ibarətdir. Mən, yoldaşım, oğlum. Hər bir zaman bizim ailə sizə 2 əskər verməyə hazırdır. Sağ olun. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. İlk növbədə xoş sözlərə görə minnətdaram. Və bugün dediyiniz sözə qüvvət, müharibə zamanı fədakarlıq göstərmiş həkimlərin də fəaliyyətini biz gərək qeyd eləyək. Doğrudan da həkimlər gecə-gündüz yorulmadan, o ağır şəraitdə, çətin şəraitdə öz həyatını risk altına ataraq yaralılara qulluq edirdilər və şəhidlərimizin sayının o qədər də böyük olmamasının səbəblərindən biri də məhz həkimlərdir. Çünki müharibə başlanan kimi əmrlərimdən birincisi bəlkə ondan ibarət idi ki, yaralılara ən yüksək xidmət göstərilməlidir. Yaralılar döyüş meydanından dərhal çıxarılmalı, sanitar maşınlarına mindirməli və birinci ən yaxın olan tibb mərkəzinə gətirilməlidir. Və deyə bilərəm ki, həm həkimlər, həm icra orqanlarının nümayəndələri, eyni zamanda əskərlər özləri bir çox hallarda öz həyatını risk altında ataraq yaralı yoldaşlarını döyüş meydanından çıxarıb həkimlərin sərəncamına, ixtiyarına vermişlər. Və bizim son illər ərzində tibb mərkəzlərinin coğrafiyasına fikir versəniz, görərsiniz ki, cəbhə yanı təmas xəttinə yaxın olan bölgələrdə xüsusi diqqət göstərilirdi. Bu da təsadüfi deyildi. Çünki müharibə qaçılmaz idi. Burada qeyd olundu ki, mən deyirdim ki, torpaqlar işğaldan azad olunacaq və mən həm deyirdim, həm də ki, inanırdım və bilirdim ki, bu belə olacaq. Biz əlbəttə ki, istəyirdik ki, qan tökülməsin sülh yolu ilə, amma artıq səbrimizin kasası daşmışdı və məhz müharibə hazırlıq hər tərəfli getmişdi. Həm iqtisadi sahədə, hərbi quruculuq sahəsində,
maddi texniki təminat sahəsində və eyni zamanda bu səhiyyə sahəsində. Ona görə məsəl üçün Füzuli rayonunda biz təmas xəttinə yaxın iki böyük tibb mərkəzi yaratdıq. Yevlaqda, ondan sonra Goranboyda, Ağdamda, Bərdədə böyük tibb mərkəzləri yaratdıq və yaralanmış hərbçilərimizin orada müalicəsi, hesab edirəm ki, onların bir çoxlarının həyatının xilas olunmasına səbəb olmuşdur. Ona görə həkimlərə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Sizə də şəxsən ki, müharibə başlanan kimi könüllü olaraq siz döyüş bölgəsinə getdiniz və doğrudan da Ağdam bölgəsi ən ağır bölgə idi və ora təmas xəttinə yaxın olduğu üçün ermənilər daima bizim kəndlərimizi atəşə tuturdular. Aprel döyüşlərində ən çox erməni silahlı qüvvələri Ağdamı atəşə tutmuşlar. Ən çox dağılan evlər də məhz Ağdamda idi. Və zəfərdən danışarkən əlbəttə ki, biz xalqımızın həmrəyliyini qeyd etməliyik. Çünki Azərbaycan xalqı ordumuzun arxasında dayandı, mənim arxamda dayandı, bizə inandı və tam əmin idi ki, biz tarixi qələbə qazanacağıq. Və belə də oldu, Azərbaycan tarixi zəfər çaldı. Və bu müharibə haqqında elə çoxlu kitablar yazılacaq, məqalələr yazılacaq, müharibə iştirakçıları öz xatirələrini bölüşəcəklər. Ancaq mən bütün bu işlərə rəhbərlik edən şəxs kimi, Ali Başkomandan kimi bir də gördüm nə qədər Azərbaycan xalqı böyük xalqdır. Biz təmas xəttinə yaxın olan bölgələrdə sığınacaqlar yaradmaqla bağlı tədbirlər keçirəndə vətəndaşlar özləri gəlib köməklik göstərirlər. Ordumuzun təchizatı tam təmin edilmişdi, heç bir ehtiyac yox idi. Amma vətəndaşlar özləri gəlib köməklik göstərməyə can atırdılar. Səfərbərliklə bağlı hərbi komissarların qabağında minlərlə gənc könüllü olaraq döyüşə getmək istəyirdi. Və bəzilərinə deyilirdi ki, ehtiyac yoxdur, inciyirlər. Mənə nə qədər məktub gəldi ki, bəs məni bu qoymurlar gedim. Ali Başkomandan mən xahiş edirəm məni bura. Yaralılar, elə yarası sağalmadan durub gedirdi döyüşə. Yəni, bir nəfər olsun da fərari olmamışdı, bir nəfər. Baxın, nə qədər biz 44 gün döyüş apardıq. Özü də bəzi döyüşlər çox ağır idi. Özü də birinci mərhələdə o təmas xəttini yarmaq lazım olanda, ölümə gedirdilər bizim vətəndaşlar. Məhz qələbənin səbəbi budur. Əlbəttə, bütün başqa amillərlə bərabər hazırlıq sistemli xarakter daşımışdı. Uzun müddətli hazırlıq işləri gedirdi. Hər tərəfli, iqtisadi, beynəlxalq münasibətlər, ordu quruculuğu, vətənpərvərlik, düşmənə nifrət hissi aşılanırdı gənclərimizə. Və bu hazırlıq nəticədə bax, belə möhtəşəm qələbəyə gətirib çıxardı ki, bütün Azərbaycan xalqı, Azərbaycanda yaşayan, xaricdə yaşayan milyonlarla azərbaycanlı bugün fəxr edir, haqlı olaraq fəxr edir, hamımız fəxr edirik. Və keçmiş məcburi köçkünlərlə görüşlər indi tamamilə başqa xarakter alır. Siz bilirsiniz, mən 2003-cü ildən başlayaraq məcburi köçkünlərlə ildə bir neçə dəfə görüşmüşdüm. Həm açılışlarda, çünki 100-dən çox şəhərcik inşa edilmişdi, hər bir açılışda mən iştirak edirdim. Həm də ki, başqa tədbirlərdə. Və görürdüm ki, son illər görürdüm ki, onların gözlərində ümidlər artıq sönür. Və bu da təbiidir. Neçə il gözləmək olar? Neçə il demək olar ki, Minsk qrupu gəldi, getdi, təklif verdi, erməni qəbul eləmədi. Neçə il bizim açıq deməli, başımızı alladırdılar. Və deyə bilmirdim onlara mən. Hətta müxaribə dövründə bir çox müsahibələr verərkən tam planlarımız haqqında danışa bilmirdim. Çünki hərbi sir idi. Bizim əsas məqsədimiz tam qələbəni qazanmaq, Şuşada bayrağımızı qaldırmaq idi. Müxaribənin ilk günündən, indi deyə bilərəm, bu vəzifə qoyulmuşdu. Və bu vəzifə biz
nail oldum. Və məcburi köçkünlərin əzablarını, onların istirablarını çox yaxşı başa düşürüm. Çünki mən keçmiş məcburi köçkünlərlə bəlkə də Azərbaycanda ən çox təmasda olan insanım. Və onların ümidlərini doğrultmaq üçün, onlar qarşısında bu tarixi missiyanı icra etmək üçün, onların dədə-baba torpağına qayıtması üçün biz gərək bütün necə deyərlər, gücümüzü səfərbər edib, öldü, var, döndü, yoxdur şuarı ilə qabağa gedəkdik və getdik. Və bugün artıq məcburi köçkün anlayışı yoxdur. Bugün keçmiş məcburi köçkünlər evə dönməyə hazırlaşırlar. Xocavəndə birinci səfərdir, bundan sonra bu səfərlər təşkil ediləcəkdir. Və biz çalışacağıq ki, necə ki müharibəni qısa müddət ərzində başa vurduq, eyni zamanda bu bərpa işlərində maksimum qısa müddət ərzində başa vuraq ki, siz qaydasız, bu cənnət məkana qaydasız. Hər bir torpaq bizim üçün cənnətdir, əzizdir və hər bir azad edilmiş torpaqlarda Azərbaycan xalqı bundan sonra əbədi yaşayacaqdır. Bir daha sizi təbrik edirəm, sizə can sağlığı, uğurlar arzulayıram. Bəli, bəli, vermişəm. Sən buna layiqsən. Orada varsınız, orada gələn olar. Sağ olun. Bakı Alinət Məktəbi tələbəsiyəm. Çox yaxşı. Tələbələrin adından demək istəyirəm ki, sizinlə fəxr edirik hamı. Sağ ol, salam söyləyəm. Sağ ol. Tələbə yoldaşlarına. Çox sağ ol. Bura çox belə möhtəşəm bir turizm mərkəzi ola bilər. Bir də ki, Füzuli havalimanı artıq var. Füzulidən bura indi yol da çəkirik. Füzuli Hadrut 20 dəqiqəlik yol olacaq. 4 zolaqlı. Çox gözəl yollar çəkilir.